Ağdamsızlık taleyimizi ömür ağacının elə yenicə cücərən anında yaxaladı. Alnımızdakını pozub yerindən nə yazdı? Hansı xətlə yazdı? Biz bir yana, sonra heç özü də oxuya bildi mi? Yox, oxuya bilmədi. Fələk divara dəyən təbaşirli yastıqçadan vutan toz dənələri kimi hərəmizi bir yana uçurdu, bir diyara saldı. Harda desən, varıq. Harda desən, Ağdamdan sabaya. İndi nə o küçələr, nə o tinlər var. Yollar da yoxdur, yoldakı izlər də. İndi bu yolları alaq otları, qanqal, tikanlı kollar tutub. Hər səhər bu kolların yarpaqları şəhərin xarabalıqlarını dolaşan kabusun nəfəsi ilə titrəşir. İndi nə o küçələr, nə o tinlər var. Yollar da yoxdur, yollardakı izlər də. Tək mənim izlərim durur. Mənim körpə izlərimi, yaddaş ləpirlərimi dünyanın heç bir gücü silə bilməz. Ölümdən sabah.